Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Azərbaycan televiziyasının unudulmaz ismi Xalidə Əhmədovadır. Xalidə xanım bu seçkilərdə müşahidəçi qismində iştirak etdiyinə görə məhz seçkilərlə bağlı söhbət edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Xalidə xanım, xoş gəlmişsiniz. Sağ olun, necəsiniz? Çox təşəkkür edirəm. Hələ o şokdan ayılmamışam da Elçin. Yəni, mənim kimi bir insana, mən bu gün uşaq deyirəm ki, mənim 72 yaşım var, hələ bir dəfə də seçkilərdə iştirak eləmişəm mən. Seçki sonra, mənə bəzi vətəndaşlar deyirlər ki, gedirdim mən özümü bir əvvəlcə təqdim edeyim. Binəqədir rayonu üzrə 10-cu dairədən Könül İsmailova Vaqif qızının vəkiliyəm. Və mənə deyəndə ki, Könüllə bərabər gedəndə bir-bir səs toplayanda dedilər, Xalidə xanım, siz hazır millət vəkilisiniz də, niyə qoymadınız ki, namizədliyinizi? Dedim, mən bu dövlətə inanmıram, mən burada seçkilərə inanmıram. Bir dəfə qoymuşam, ağzım yanıb, onda da Hacı Madara o iradə mənim səslərimi satdı, Biləcərdəki 300 nömrəli məktəbin direktoru. 5000-ə getdi, özünə maşın aldı. Mən ondan sonra dəliyəm namizədliyimi qoyum, amma bu qıza hörmətim var. Görürəm ki, aktual qızdır, bacarıqlıdır, sonra çox gözəl ürəyi var, insana yaxındır. Onun yanına gələn vətəndaşları görürdüm ki, necə qucaqlayırdı, necə yola salırdı. Və mən Elçin düşündüm ki, elə bir ev qalmadı, elə bir müəssisə qalmadı ki, biz ora baş olmayaq. Özü könül, özü getdi yəni, mənlə bir yerdə. Ayaqla hər yeri gəzdik ki, qoy vətəndaş inciməsin. Deməsin ki, bizdən öncə də 25 illik millət vəkilinin hələ üzünü görməyiblər, tanımırlar. Hər kəs belə şikayət edirdi bizə. Nəysə, hətta bir dənə bizim toplantımız oldu Biləcərdə. Bir dənə qadını öyrədib göndərmişdilər ora, çıxış edəsin. Könülə belə dedi. Siz 9-cu mikrorayondan niyə durub bura gəlmişsiniz? Bura Biləcərdir, biz sizi tanımırıq axı. Bizim var da 25 ildir millət vəkilimiz, bizə baxır, bizə kömək eləyir, belə filan. Dedim, ay xanım, bağışda sənin millət vəkilinin adı nədir? Qayıtın ki, Rüqiyə. Dedim, mən çox üzr dilirəm, bu Hacı Madar nə vaxtdan Rüqiyə olub? Bu kişi, dedim, 25 ildir burada millət vəkilidir. Sən deyirsən ki, Rüqiyədir sizin 25 illik millət vəkiliniz. Yəni, insanları elə öyrədib göndərmişdilər ki, yəni, özləri də bilmirdilər ki, nə danışırlar, harada, necə ki danışmaq lazımdır. Yəni, öyrədirsən, adam göndərirsən, bari və yaxud da deyir ki, sən niyə mikrorayondan gəlib bura qoymuşsan namizədir? Ay, balım, bu Azərbaycan vətəndaşıdır. Ürəyi istəyər, hər yer gedər Naxçıvandan qoyar, Lənkərandan qoyar. Özü bilir, harada onu tanıyırlar, oradan da qoyur da namizədir. Xalidə xanım, seçki günü nə baş verdi? Siz də məntəqələrdə idiniz müşahidəçi qismində. Nə baş verirdi? Mən sizə deyim də bu dəqiqə. Mən Biləcərdə 300 nömrəli məktəbin 14-cü məntəqəsində idim. 14-15 ikisi də orada idi. Keşk, amma indi bugün evçilərim, keşk 15-də olaydım. 15-də daha çox yolsuzluq ediblər. Yəni bu 14-də gün ortaya qədər, oğlum, çox sakit, çox mədəni. Hətta bizim məntəqənin sədrinə mən təşəkkürümü bildirdim neçə dəfə orada kitabda. Akurat nə hər bir şey gedirdi. Amma gün ortadan sonra ajiotaj başladı. Uca gördük ki, yəni 249 nəfər gəlmişdi səs verməyə. Ondan sonra kəsildi. Vətəndaş da gəlmədi, ya soyuq idi, ya neysə vətəndaş. Amma 249 nəfərin adı yazılıbsa bizdə hesabatda, necə olur ki, ora 600-700 səs çıxır? Necə, elə o səsin çıxmadan öncə oğlu mən önlədim onu. Deməli, oturmuş hamız, necə saat 7-də bağlayırıq da, dayandırdılar yəni seçkini. Və qalxdı, orada iki də müəllimə vardı. İndi birinci şuxur, sən nədə düşdü? Bir dənə başı bağlı oturub orada və qız da orada çəkir, bir qız da çəkir. Belə, sən mənə çəkmə, niyə çəksə, mənim de ərimin acığı gələr. Qalxdım yerimdən, daha dözə bilmən. Dedim, ay xanım, ərimin acığı gələr, niyə oturmursan sən burada? Çıx ki, otur ərimin qızın yanında da.
Bırak ki, deyirəm, qoy normal insanlar işləsinlər də burada. Neyse, bunu deyəndən sonra gördüm ki, qızım biri müəllimə gətirdi oradakı qutunu boşa. Hə, qutuda da bir şey anlarız elədim oğlum. Qutunun biri normal qutuda ağzı. Bir dənə bülten keçə bilər yalnız orada. Amma o birisini eləyiblər beləciyinə açı, istəyirsən paçıqı ilə, aparatı ilə, yəni o mümkündür, yəni eləciyinə eləyiblər. Nəysə, gətirdi birini boşaldı. İkincini boşaldı, elə bərk boşaldı ki, oradan sıçradan su töküldü yerə də. Və orada da, mən də orada dayanmışam stolun başında. Bax, birdən əyildim aşağıya ki, götürüm də o tökülənləri. Gördüm, o da masa aldı. Doludur qaqaşı bültenlərlə. Özəm sən necə bülten? Qağ kimi ütülənmiş əməlli başdı. Hazırcı eləyiblər də, əvvəldən qoyublar ki, bu dağılanlarla güya bir yerə götürüb tökəcəklər bura. Kimin adı var idi bülten? Bu satayım deyə sənə də. Dedim, dayan onu, bunları qoyun bir tərəfə, qutudan tökülənləri. Onlar hamısını çıxardın, qoyun masanın üstünə. Əgər bunların hamısından Hacı Madarın adı çıxmasa, mən adımı dəyişəcəyəm. O üçün çıxartdıq, tökdü yolum orada. 300 dənə Ha, yox, 300-dən 100 dənəsinin yaxın nümayəndəsi vardı orada. Onu da eləyiblər ki, könlün önləsinlər, könlün qarşısı bağlansın ki, könül ikinci də olmasın. İkinci yaxın bir cavan oğlan vardı, heç üzünü də görməmişdim onu. Nümayəndəsi onun üçün atıblar, iki üzünü də atıblar Hacı Madar üçün. Məsələn, Kanişa da çox ona çıxacaq da. O bizim saydıqlarımızın 20-dən səs çıxdı Hacı Madara. Öz, o 249-un içində. Amma sən 300 dənə götürüb ayrıca atırsan, vicdanlar, mən açıqca söyləyirəm, yəni, Elçin, kusura baxma, mən bu seçkilərdə gördüm ki, bax, Azərbaycanda müəllimlər satqındır, əskərlər satqındır, məmurlar satqındır. Nəyə görəsə belə hərəkət edirlər, bilmirəm hələ də. Amma öz bildiklərim var, onları sonra anlatacağım. Və bunu gör... Dəmir yolu vağzalından oğlum, dəmir yolu vağzalında işçilər vardı, 200 nəfər orada işçi var, mən bilirəm. Onların yarısını maşınlara mindirib aparıblar Nəsimi rayonuna. Bunun Nəsimi rayonunda nə işi var bu uşaqların? Bunlar Biləcərdə yaşayan uşaqlardır. Adlarını çəkməyəcəm, çünki uşaqları pisliyə edəcəklər. Hamıya deyiblər ki, getməsiniz oraya Nəsimi rayonuna. Biz sizi işdən çıxardacaq hamımızı. Axı, niyə bunlar kimə gedib orada səs verməlidirlər? Qoy verirdilər elə könlə Biləcərdə, o qız seçilərdir də. Xadir xanım, bir məqam var, əlbəttə ki, buradan da qeyd etmək istəyirik ki, Xadir xanım dediyi bütün müəllimləri, bütün hərbçilərə aid deyil, öz mənliyini qoruyan şəxslər çoxdur və olub, olacaq. Bu dəfə olmadı. Qüsura baxma, yəni bu dəfə olmadı, mən görmədim. Bunu bütün ölkə müəllimlərinə... Bütün ölkə müəllimlərinə şamil eləmək olmaz. Amma onlar da ola bilməz ki, kim ki o seçkidə iştirak eləmir. Bəli, onlar da olmaya bilər. Bəli. Amma hər il eyni adamları elə bir muzlu fəhlə kimi tutublar, hər il eyni adamlar orada saxtakarlıq eləyir. O iradə oca 5-ci dəfədir ki, saxtakarlıq eləyir. Biləcərdəki 3 nömrəli məktəbin direktoru. Xadir xanım, bir məqama toxunaq. Bunlar, yəni çağırışlar da oldu dəfələrlə. Belə internet kanallarında ki, sizi məcbur eləyə bilərlər ora getməyə. Amma siz içəri girəndə bəli. Bir siz olursunuz, bir də Allahınız. Bəli. Orada istədiyiniz şəxsə imza verə bilərsiniz, belə deyək. Sizcə nəyə görə orada bu saxtakarlıqlarda iştirak edən şəxslər bunu ehtiyacdan edirmi, yoxsa bilərəkdən, istəyərək bunu edir? Ay oğlum, sənə quzu kəsin. Bunlar, misal üçün, Hacı Madar kimi adamla filan qədər pul alıb oturublar. O pula görə, yəni 300 manata, 200 manata, ay sənə qurban olun, özlərinin mənliyini, şəxsiyyətlərini, ailələrini, uşaqlarını satırlar bu müəllimlər. Yəni, mən anlaya bilməm, müəllim adı bunlara haramdır, haram. Bunlara necə müəllim demiyorlar? Biz müəllim görmüşük. Bizim zamanımızda bir dənə atkritikanı bayramda biz müəllimə verə bilmirdik. İstəmirdilər, götürmürdülər ki, sən kasıb uşaqsan, necə gətirmişsən sən bunu? 2 qəpiydi, onda bir dənə atkritika. Amma indi bu qadın şəxsən Biləcərdəki o 5 nömrəli 300 nömrəli məktəb əvvəlki 5 idi. Bax taksa qoyub. Sinifdən sinifə keçən uşaqlar 50 manat. Bayramlarda da 20 manat. Vay o gündən ki valideyn 20 manat göndərməsin. Şey o uşağı salır gözüm çıxdı ya. Sinifdən qovur, məktəbdən qovur. Mində mən bununla o birinci dəfə 2005-də öz namizədliyimi qoyanda çox mübarizə apardım. Bilmirəm bunun adamı kimdir yuxarıdakı, buna bata bilmirlər. Bu qədər rüşvət xor da oturub orada. Niyə görmürsünüz bunu? Və yaxud da gələlim indi bu bütün Azərbaycanda hələ beləsini mən görməmişdim Elçin. Bu cürə saxtakarcasına seçki görməmişdim yəni. Və mən bu günləri fikirləşirəm ki, əgərləri
Deməli ki, biraz o tarazılığı saxlayırdı Ramiz Mehdiyev. Əgər bu günləri Ramiz Mehdiyev rəhbər olsaydı, o seçki komissiyasının, mərkəzi seçki komissiyasının sədri, Məzahir Pənahov. Bu Məzahir Pənahovun ağzı hardan yırtılmışdı? Bu nə həddi ola bilərdi ki, o seçkiləri beləncəyinə genel surətdə eləsin, nədir bu, saxtalaşdırsın? Necə saxtalaşdıra bilərdi? Elə bil ki, bu dəfə bunun qolu, əli hamısı açıldı, başladılar saxtakar. Hər yerdə olub, Azərbaycanın hər köşəsində saxtakarlıqdır. Belə şey olar. Və mən açığım deyirəm, mən bu parlamentin, ümumiyyətlə Azərbaycanımın gələcəyini heç parlaq görmürəm, oğlum. Heç çox məyusam yəni bu günləri mən. Biz Azərbaycan üçün canımızı qurban verəndə, mən şəxsən özüm Ankarada, Azərbaycanda qan su yerinə axanda yanvar faciəsini dünyanın 60 ölkəsinə anlatmışam mən. Sovetlərin bayrağını Çernişovun gözü önündə Ankarada yandırıb, yerinə üç rəngli bayrağımı ucaldan qadınam. Mən bunun üçün eləmişdim bunları ki, indiki bu saxtakarlar gəlsinlər, belə oyundan çıxsınlar. Mən buradan üzümü tuturam hörmətli prezidentimə. Şəxsən, İlham Heydarıç, əgərləri siz bu seçkilər, bəs nə üçün siz bıraxdınız bu parlamenti? Bax, mən bu sualıma xahiş edirəm. Karım, məni cavab verin ki, nəyə görə bıraxdınız parlamenti? Eyni adamlar yenə seçiliblər. Hansı yolla seçiliblər? Ay, yetər də, 82 yaşları var, pampersdən gəlib otururlar parlamentdə. Bunlara yetər demək lazımdır da. O gənclərin yolu açılıydı. Sizə bugün gənclik lazımdır, gənclik. Əgərləri siz bu nəticələri ləğv eləməsəniz, bütün haradakı dairə var, hamı ləğv olunmalıdır. Hər yerdə oğlum saxtakarlığı var. Yəni, birinin deyirsən ki, başını sığallayarsan, yoxdur oğlum elə bir yer. Və mən sizə açıqca bir şey söyləmək istəyirəm. İlham Heydarıç, bu günə qədər mən sizin üzərinizə toz belə qondurmadım. Çünki siz mənə Heydar Əliyevin əmanətisiniz. Hər zaman sizi müdafiə elədim. Amma bugün müdafiə eləyəcək yerim qalmadı. Bugün əgər mənim iki gözüm varsa, sizin də iki gözünüz var. İki əlim varsa, sizin də iki əliniz var. Yəni, efirdə bu danışılanları bizim qədər görmürsünüz. Nə düşüb ki, bu şəbəkələrə dursunlar, yalan danışsınlar və faktlarla, çəkilişlə, videoyla danışırlar. Əgər bu günləri, bu nəticələri siz ləğv eləməsəniz, ləğv eləyin, mən deyirəm bunu Xalidə gözəl olaraq və eybi yoxdur, biz seçki filan istəmirik. Amma siz necə indi təyin ediblər bunları, oğrucasına seçdilər, otuzdurdular orada, siz də bunların hamısını buraxın, layiqli evlatlarımızı təyin edin. 125 nəfəri təyin eləsin oğlum. Mənim 72 yaşım var. İtirəcək də heç bir şeyim yoxdur. Nə qədər insan yolsuzluqlar görər, nə qədər rüşvət xorluq görər. Elə bir dairə, elə bir yer yoxdur ki, Azərbaycanda rüşvət alınmasın. Adi xəstə gedir ambulatoriya. Ambulatoriya 10 mat verməsə adama baxmırlar orada. Üzünə baxmırlar xəstənin. Belə şey olar. Bu səhiyyə nə gündədir? Səhiyyə bərbad gündədir, bərbad. Bunları dəyişdirmək lazımdır, gəncləri gətirmək lazımdır. Qoy elə gənclər gəlsin ki, heç olmasa dünyadan xəbərləri var. Ay, bunlar bir dənə kompüterin qabağında oturub heç bir şey yaza bilmirlər. Və buraxdığı millət vəkilləri oğlum təzədən gəl seçildiləri. Buradan o hadıya üst tuturam. Mən Lənkəranlı gəlinəyəm. Davud müəllim, Lənkəranı da bilirsiniz. Mənim baldızım ondan əvvəl orada Komsomolun birinci katibi işləyib. Bu isə ondan sonra gəldi. Aday Komsomolun vaxtında yedin. Neçə vaxtı millət vəkili sən yeyirsən. Millətin haqqını belə qoymursanə versinlər. Uşaqlar evdə... mənim anam 10 uşaq böyütdü. 4 qardaş, 6 bacı. 10 uşaq atam. Devlətin yardımları ilə. Devlət bizim uşaqlarımızı belə 5-ci uşaqdan sonra hamısını məktəbdə özü oxutdurdu. Amma sən deyirsən ki, bu günləri uşaqlara uşaq pulu verməkinə. Və neynə yaşasın analar onları? Necə böyütsünlər o uşaqlar? Nəcür geyindirsinlər? Ayıbdır, utan da bir boynundan, buxundan, o Lənkəranların üzünə necə baxırsan sən? Necə seçildin indi? Mən xəcalı çəkirəm mi sənin yerbə? Mən ərzəmi yazan, heç verməz ümumiyyətlə namizətliyim oğlu. O nə deməkdir? Və belə də eləncəyidir. Misal üçün, eşitdim ki, oradan-buradan ki, Hacı Madar məndən gilə güzar eləyib. Ki, Xalidə xanım Haçanla tanır ki, könlü gedib ona vəkillik eləyib. Ay Hacı, buradan üzümü tutub sənə deyirəm. Sən nə vaxt gəlib mənim kimi bir ağ birçəyin xanımın qapısını dövdün və dedin ki, Xalidə xanım mənim ehtiyacım var, mənə kömək elə girən.
Gəlsəydin də belə, mən getməzdim. Nədən bilirsən? Könül xanımla bütün qapıları gəzəndə vətəndaş səndən imtina eləyirdi. Deyirdi, biz 25 illik millət vəkilimizin üzünü görməmişik. İldə iki dəfə ət kəsib, ət əriyə bir kilo ət paylamaqla olmur, millət vəkilliyi. Bax, o 6-cı döngədə, bütün küçələrdə o tayda mən gəzmişəm bir-bir o qızla. Uşaqlar məktəbə oğlum, salafan bağlayırlar ayaqlarına gedirlər, palçığın əlindən. Mən onları görəndən sonra, sağ olsun bizim Binəqədi rayon icra hakimiyyətinin başçısı Elxan müəllim, çox yaxşı kişidir yəni, vətəndaşdan yana olan bir adamdır. Gəldim, dedim ki, Elxan müəllim, vəziyyət belənciyinədir. Hətta mən demirəm, indi şeydən qabaq, seçkidən qabaq eləməyin. Amma siz mənə bir dənə məktub verin, mən adresləri sizə verəcəm. Mən gedim bunu Azərbaycan Dövlət Yol İdarəsinin agentliyə verim ki, bunu Salih müəllimə, Əvəz müəllimə. Onlar dedim, asfaltlasın bu küçələri. Birinci olaraq asfaltlasın, yazırdı bu cəmat. Dedim, mənim gözüm üstə. Bir gün içində oğlum yazdı məktubu tərtib elədi, apardım, verdim Əvəz müəllimə. İndi bugün dedim, ancaq seçkilərdən sonra eləyin. Sabah deməsinlər ki, biz asfaltladıq, vətəndaş gəldi, bizə səs verdi. İndi başlayacaqlar oraları asfaltlamağa. Biz seçilməsək belə bu günləri, amma mənim namizədim seçilib. Qalib bu günləri könüldür. Əgər o saxtakarlığı eləməsəydilər, yapla Hacı Madara səsləri bölməsəydilər, stolun altındakı səsləri büyütənləri birinci könül çıxacaqdı oradan. İndi də könüldür. Yəni biz könülə baxırıq millət vəkili olaraq. Xadi xanım, dünən axşam saatlarında aksiyalar oldu Mərkəzi Seçki Komissiyasının qarşısında və kütləvi saxlanılan şəxslər oldu ki, sonradan onlar şəhər kənarından buraxıldılar. Xüsusilə gənclər idi həmin aksiyada iştirak edən. Bu aksiyanı necə qiymətləndirirsiniz? Adam satılmış polisdir də. Adam polis qoyar ki, onlar orada aksiya keçirsin. Bəs mən nə deyirəm? Mən bir misal çəkim. Mən deyirəm ki, bu günləri Ramil Usufov vəzifəsinin başında olsaydı, Xalidə xanım ora zəng vurur ki, 102-yə zəng vurdum ki, oğlum, dedilər silahlı dəstə gəlir bizim üstümüzə. O bizim bölgədə də, məntəqədə. Can güvənliyimizə şomsa saxlasınlar da bunlar. Zəng vurdum qardaş, 102-dən bir adam gəlmədi. Deməli, vətəndaşı öz taleyini buraxdılar başlı başına. Belə vətəndaş, belə şey olar, nazir olar. Hara baxır bu nazir? İslahatlar elədi, ay hörmətli prezidentim. Görürsən, qoyduğun adamlar hamısı saxtakardır. Sizə xəyanət edirlər. Bunların bugünkü xəyanəti mənim vətənimədir, mənim devlətçiliyimədir, mənim prezidentimədir, mənim xalqımadır. Yəni, biz nəyə görə bugün 30 ildir Qarabağ torpaqlarını ala bilmirik? Bax, belə satqınların üzündən. Bunlar vətən xainidir. Bunların hamısını cinayətə cəlb eləmək lazımdır. Belə olmaz. Bu Azərbaycan kimi məmləkət var yer üzündə. Bu insanlar belə gedərsə Azərbaycanı yer üzündən silmək istəyirlər. Azərbaycan adlı bir məmləkət qalmayacaq yer üzündə. Bu insanları araşdırın, hərə bir dənə qurumun üzvüdür xaricdə. Özə dindar qurumun üzvüdürlər ha bunlar. Onlar bilirsiniz ki, nə cürə təhlükəli insanlar olurlar. Buna görə, yəni, Elçin, qüsura baxma, mənim yəni söyləyəcəklərim, gördüklərim bunlardır. Amma hələ də mən özümə gələ bilməmişəm ki, insan öz vətəninə necə xəyanət eləyə bilər? Bu mənim vətənimdir, bu mənim millətimdir. Bu millət o soyuqda, qışda, qar tökür göydən, gələnlər gəliblər, səs veriblər. Siz niyə saxtalaşdırırsınız o insanları? Niyə onların ümidlərini üzürsünüz, kəsirsiniz? Bunlar bir daha gəlməzlər seçkiyə. Onun üçün deyirəm ki, hörmətli prezidentim, seçki keçirtmə artıq, biz istəmirik, özün təyin elə. Amma namuslu, qeyrətli və mənim kimi vəkillərin söylədikləri insanları keçirdin. Qoy gəlib otursunlar, sizə də arxa dayaq olsunlar. Siz nə əmir verirsinizsə, nə yenilik yaradırsınızsa, onlar da sizə dəstək olsunlar. Amma bu seçimlə, bugünkü adamlarla heç seç... Yəni, sayım qutarmamış qaqırsın. Bu şey elan elədilər ki, kimlər millət vəkilidir. Bəli, o məqam xüsusilə hamının diqqətində oldu. Hətta Türkiyənin prezidenti təbrik də ünvanladı. Bu münasibətiniz sizin? Mən şəxsən Tayyip Erdoğanla çox yaxınam. Xətrini istəyən adamam. O da məni, Dəmirəli mənəvi qızı olaraq çox gözəl tanıyır. Mən indi bura gələndə görüşsəm, görüşmüşəm. Düzdür, bizimkilər qoymurlar axı burada görüşməyə. Türkiyə olsa həmən görüşəcəm. Olmasa belə yenə Türkiyəyə gələcəm. Deyəcəm, Tayyip bəy, qüsura baxmayın, mən sizdən heç bəkləməzdim.
Yəni hələ sonuçlar ortada yoxkən siz nasıl İlham Əliyevi təbrik ediyorsunuz? Bari bıraxaydınız mürəkkəbin yaşı bir quruyaydı da. Bunu belə eləmədi. Yəni bu qabaqcı bu İlhama hörmət deyir, İlhama yardım deyir. Əksinə onun əleyhinə olan şeylərdir. Bunlar bax görsən əleyhinə işləyir İlhamı. İlham özü intellektual oğlandır, bacarıqlıdır, inan Allah, yəni mən onu elə tanıyıram da. Bugünə qədər mən onun əleyhinə bir kəlmə söz danışmamışam oğlum. Amma indi doğru yol göstərirəm ona. Qoy heç olmasa 5-10 il ömrü var, getsin insan kimi yaşasın da. Bu vəhşilərin içində nə iş var onun? Savadlı oğlandır, dünyanı tanıyır, hər şeyi bilir. Dünyanın bütün prezidentlərindən oğlum... öndə gedən prezident, onun bir dənə yerişi nəyə düşün deyər. Amma niyə oğlanı bugünə qoyursunuz? Niyə izin vermirsiniz? Bax, mən hər zaman deyirdim ki, məni prezidentimlə üz-üzə gətirməyin. Mən həqiqəti söyləyən qadınam, deyəcəm. Bu sonucuları ya yerindən, kökündən hamısını ləğv eləsin oğlum və ora özü təyin eləsin 125 millət. Çünki prezidentdir də onun ixtiyarı var hər şey eləməyi. Dəyişdirsin qanunları. Və özünə bab, özünə yaraşan, çox, misal əlim kimi, deyəlim ki, mətbuat sahəsində, öz arım, sizin 13-cü kanal bugün liderdir, Xural TV liderdir, Xural TV-nin yaradıcısı bilirsə, Əvəz müəllimə, mən Azərbaycan mətbuatının generalı deyirəm, doğrudan da generaldır, sonra Reaksiya TV, Zaur, Maşallah, Zaurun dünənləri bir çıxışları vardı oğlum. İstəyirdim onu ekrandan belə bağırma basın. O qədər gözəl çıxışları edirdi ki. Əvəzin özü iki nəfər çıxış elədilər. İnanın, qırılmışam evdə gülməkdə. Deyim, nə yaxşı mənim ürəyindən keçənlər bu uşaqlar söyləyə bilirlər. Xadi xanım, bütün xalqların ziyalı məsləhətinə ehtiyacı var. Bəli. Və maraqlısı ondan ibarətdir ki, dünəndən baş verən hadisələrlə bağlı çox az sayda ziyalının öz fikrini, reaksiyasını bildirib, öz tövsiyələrini verib. Sizcə ziyalılarımızın susmağı xalqımızın bu vəziyyətdə gəlib çatmağına səbəb deyilmi? Artıq ziyalılar da satılıb da. Mənim kimi bir dənə ziyalı tap gəlsin, otursun burada doğruları danışsın. Gəlməyəcəklər. Bəyəcə bir dənə qısa bir sənə oğlum çevirəcəm də misal. Bu, Azərbaycan radiosu da söz düşdü deyirəm, Azərbaycan radiosu televiziyası bayramı oldu ya oğlum. Orada bizim bir neçə diktor qadınlarımızı dəvət eləmişlər ora. Yəni, insanlar bu qədər qorxaq, bu qədər zəif ola bilərmi? Mən hələ zəif yaxşı sözlü işlədirəm də onların haqqında. Oğlum, çıxış elədilər orada danışıq. Gör, indi o idman reportörü onları necə öyrədibsə oğlum, orada nə Davudun? Nə mənim, nə Gülşənin adlarını çəkmədilər. Belə qorxaq olmaq olar, belə yaltaq olmaq olar. Mən tanımamışam kollektivimi bugünə qədər. Mən həmişə onların hörmətini saxlamışam. Davundan özüm bilirsən, Ofeliya xanım 8 il sərasər səhər görüşləri proqramına aparıblar. O cür kişi Azərbaycanın Livitanı deyirdi, İdər Əliyev ona. Sən o Livitanı necə tez unuta bilərsən? Yəni, bunu misal üçün yəni çəkdim, bizim düzdüm özümüzdən kənar oldu. Amma... Televiziyada söz düşmüş ki, ürəyim partlayır oğlum, onu da deyəcəm yəni bugünləri. Bax, Azərbaycan Dövlət Televiziyasının çox gözəl logosu vardı bilirsiniz də. Azərbaycanın bayrağı, üç rəngi bayrağı. Bugün yoxdur Azərbaycanın üç rəngi bayrağı. Hara gedirlər bu, dövlətin televiziyasıdır bu. Bu ada onun üçün də deyirəm ki, indi bu Arif Alışanov vardı bundan əvvəlki. Onun atasına rəhmət oxumaq lazımdır. Çünki bu adam heç olmasa mal varlığını, uğurluğunu 10 ilə 15 ilə eləmişdir. Adam bu 3 aydır gəlib, prezident 56 milyon ora pul yatırdı ki, inkişaf eləsin də Azərbaycan Dövlət Televiziyası. Bu birinci özünə maşın, ondan sonra bağ və bir də ki, villa aldı. Amma mən onun köməkçisinə həmən Ərəfədə zəng elədim. Dedim ki, bəs mən hər ili 100 dənə cücə alıq. Bunu da daşın vətəndaşlarım biraz heç olmasa gülsünlər. Əhval ruhiyyələri gözəl olsun. 100 dənə balaca cücə alıram, onları böyüdürəm oğlum. Yumurtayanları ayırıram, amma dişi erkeklərini də yiyirik də, qonşulara zədə hədiyə eləyirəm. Pulum olmadı o ərəfədə, amma sağ olsun da aptek verdi mənə onu ki, sonra gətirərsən pul. Götürdüm onun köməkçisi vardı Elşən, ona zəng elədim. Dedim, Elşən, o reportura deyinən ki, Xalidə xanım deyir ki, o 56 milyonla 100 manat mənə ayırsın, mən götürüm cücələrin pulunu verim. Uşaq zəng edirdi Xalidə xanım, dedim, ancaq mənim üzümə belə baxdı,
Sakit-sakit, nə hə dedi, nə yoxdur. Dedim, niyə laldır? Dili yoxdur bu adamın. Bax, belə şeylər eləyirlər, o dilənçiyinə adamı, sən adicə repartörsən da, sən kimsən, bunu gətirib ASTV-nin başına qoymaq olar. Biz rəhmətlik Elşad müəllimi bizim televiziyanın sədrində o vaxtı. Biz ancaq bayramdan bayrama, onda mayı 7-sində olurdu televiziya radio bayramı. Onda görürdük abırla, hayayla. Ələ, ged otur sən də yerində də, heç o yeri doldurmaq istəyirsənsə, adam kimi adam oldu. Sən hər həftə götürüb həftə proqram aparırsan. Sənə yaraşmaz axı bu. Neyse, çıxdım kənara, biraz kusura bakma günələcəm. Bunlar da yararlı şeylərdə. Təşəkkür edirəm, vaxt ayırdınız, çox sağ olun. Bəli, mən yeni parlament yox, yeni təyinlər gözləyirəm hörmətli prezidentimlə. Çox sağ olun, sağ olun. Şey deyir, mən sizə təşəkkür edirəm ki, sağ olun ki, siz məni sayırsınız, bir ziyalı olaraq dəvət edirsiniz. Yeganə kanaldır ki, mən burada sıx-sıx çıxış edirəm və bəyənirəm kanalınızı. Sağ olun. Təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Xalidə Əhmədova idi. Sağ olun, salamat qalın.